Bu səsi eşidən şəxs Allah nə muradın varsa səni muradıva çatdırsın. Allah sənin nə arzun varsa həyata keçirsin. Allah sən nəyə ümid eləyirsənsə ümidlərini gerçəkləşdirsin. Allah səni daim xətadan, bəladan uzaq eləsin. Allah sənin süfrüyü də, uğurları da bol eləsin. Allah səni daim halal ruzi ilə mükafatlandırsın. Allah səni daim haramdan, şeytan əməllərindən, pis niyyətli insanlardan kənar etsin. Allah sənə heç bir zaman sağalmaz xəstəliklər göstərməsin. Allah səni alimin üstündən əski etməsin. Allah daim səni sevdiklərinin, yaxınlarının, dost tanışlarının, qohumlarının yanında başı aşağı eləməsin. Allah sənə subaysansa toy qismət eləsin. Evlisənsə ailə ilə bərabər səni də xoşbəxt eləsin. Və sonda əgər eşitdiklərin arasında xoşuna gələn nəsə oldusa, bir amin yazmağı çox görmə.